Səsi mühafizə olunan təbiət ərazilərindən biri olan dağlıq və dağətəyi landşaftı ilə seçilən yüksək zirvələri, füsünkar gölləri və şلالləri ilə gözoxuşan Şahdağ Milli Parkının yaranması günü ilə əlaqədar dekabrın 8-də Milli Parkda Açıq qapı günü keçirilib. Ekologiya və Təbiət Sərvətlər Nazirliyi ndən bildirilib ki, İsmaillı, Quba, Qusar, Qəbələ, Oğuz, Şamaxı rayonlarının inzibati ərazilərinə əhatə edən və Cənubi Qafqazda ən böyük əraziyə malik olan Şahdağ Milli Parkı özünə məxsus rəng çalarları ilə ilin hər fəslində gözəldi. Zəngin təbiət landşafta, unikal ekosistema malik olan Şahdağ Milli Parkını və onun zuburlarla daha cəlbedici görünən zəngin biomüxtəlifliyini seyr etmək istəyən hər kəs parkı ziyaret edebilir.